Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Deməli bu günləri yeni bir sınağın izahatını verəcəm və yeni sağlamız, yeni fonetika bölməsi də olacaq. Onun səslik sınağıdır. Gəlin yoxlayaq. Yazılışla tələffüzü eyni olan qoşa samitli sözlərin sırasını müəyyən edin. Güpuldu, biz bilirik ki, qoşa p'lər ikincisi bu samitlə tələffüz olunur. Güpuldu sözü fərqlənir. Əvvəl rəssam, səyyah, v'lar, s'lar, y'lar Əgər sözün tərkibində də qoşa yl samit olduğu kimi qalır. 1-ci testdə cavabımız B variantı. 2-ci Yazılışı və tələffüzü fərqlənməyən qoşa samitli sözü müəyyən edin. E, Saqqızda, saqqız, kastüxdiriq və q səsi addım sözü fərqlənmir. Çünki fərqləndilsək biz onda attdım formasına gələr, sözün mənası dəyişmək olar. İki dəd cavab doğrudur, B variantı. Bütündlü O ilə yazılıb A kimi tələffüz edilən sözləri dilgəsini müəyyən edin. Oktyabr, Noyabr, avtobus, opera, kombayn olur combine. Lab olur. E variantı. 4-cü. Sözlərdən birinin yalnız pirində yaz cingitli samitləri işlənməklə bərabər uzun saitlə vurğuda eyni hecəyə düşür. Yaz cingitli samitlər deyəsə e, burada baxın 3 dənə e, şərt var. Həm cingitli samitlər istəyir, həm vurduğu saitli olmalıdır, həm də vurğu inhendlanın tərkibində olmalıdır. Lakin sözündə k kə səmitdir. Dil sözündə d da l da cingiltili olsa da uzanma yoxdur, bir hecalı sözdür. Bəzi sözündə bngnazı tingiltilidir. Ə uzanır və vurğu da bəzi sözündə həmin sözün üzərində olacaq. Düzgün cavabımız C variantı. 5-ci Hansı qoşa saitlərin tələffüzü şəklə düzgün göstərilmişdir. Qoşa e, a'larda, qoşa ağlarda, qoşa ağlarda e, əgər sözün tərkibindədirsə bəli. Qoşa ağlardan biri düşür, digəri uzanır. E, məsələn, saatda a'lardan biri düşür, digəri uzanır. Büə. Və hərf birləşməsində e, müəllim sözündə məsələn, ü düşür, ə uzanır, müəllim olur. Ki yanlışdır. İə. E, İə hərf birləşməsində e, olduğu kimi qalır e a i forması ilə məsələn mani e mani və olur. e a real real ola bilər. Məsələn e a həmçinin belə deyək e a i a şəklində də ola bilər. Doğru cavabımız olacaq bizdə. Deməli 1 + 3 1 də 4. Cavab olur A variantı. Növbəti test. 6-cı testdə deyir ki, "zəvhərdir" sözünün foneti təhlilə bağlı doğru fikri müəyyən edin. Səs hərfdən 2 vahid azdır. "Zəvhərdir" sözündə ə səsl hərfdən 2 vahid azdır. İncə saitlərin a hənngi gözlənmişdir? Vurğu sonuncu heylədadır. İndi saitlərin bəli ahəngi ah, gözlənilib, sadə vurğu, əgər dil şəkilli, şəxs xəbərli şəkilli və ya həm də qramatik şəkilidsə, vurğu qəbul edə bilməz. E, sonuncu hecdədə yox ki dillədadır. B variantı yanlıştır. Bir lingitli bir kə samit işlənmişdir. E, h kardır. Dil ki yanaşı işlənmişdir. Löhədir sözündə. Bu dükü Onu gürültülü hərdir olubdur. Bir lingitli bir kəssamlı yanaşı şəkiləndir. Yanlışdır. Lö hərdir yox, lö hərdir olmalıdır. D variantı da yanlıştır. Sözdəki öz sait uzun tələffüz olunur. Lö hərdir. Bəli, doğrudur. A variantında dedik ki, səss hərfdən 2 vahid azdır. Səslər hərfdən 2 vahid azdır. Q hərfi ifadəsində isə 1 vahid azdır. Doğru fikir A və E variantlarının hər ikisi də olacaq. A və E. 7-ci Q hərfinin ifadə etdiyi səslərdən biri səhv verilmişdir. Q yu səsini ifadə edə bilər? Bəli, məsələn çörək al, çörək al. Q, Q hərfinin ifadə elə bilər? K səsini ifadə elə bilər? Bəli. Məsələn deyirəm ki, kənd sözündəki k xilə k səsini ifadə edir. Q hərfi k səsini ifadə edir. Məsələn tank sözündə k ilə yazılıb, k ilə k səsli x ilə ifadə olunub. Q hərfi x səsini ifadə edə bilər? Bəli, ifadə eləyə bilirmi? Xeyr. Q x səsinin ifadə etmir. Q x x səsinin ifadə edə bilər, amma q x səsinin ifadə edə bilər. D variantı yanlıştır 7-də. 8-də gərginlik ölçsən, söz birləşməsinin birinci tərəfinin foneti dəhlə bağlı düzgün fikirləri göstərin. Sözdəki samitlərin hamısı jinqetlidir. Gərginlik ölçsən olacaq y olacaq ki səsi, l da n-ə keçəcək. Hamısı jinqetlidir. Bəli, doğrudur. Ə, sözün dəlişi ilə yazılışı fərqlənir. Bu da doğrudur. A həqanını pozulub xeyr, pozulmayıbdır. 1 2 hələ ki doğrudur. 1 2 A həqanını pozulub yanlışdır, pozulmayıbdır. Vuruqlu 3-cü hərfiə düşür. Gərginlik ölçsən. Bəli, 3-cü hərfiə düşür. 1 2 4-cü variantı da düzgün cavabımız. Eee Keçdik 9-cuya. Uyğunluğunun müəyyəndən Q hərfi söz sonunda ğ kimi, Q hərfi söz sonunda x kimi, Q hərfi söz sonunda kəsiltrıx kimi tələffüz olunur. Burada diqqətinizə çatdırmaq istədiyim bir məqam odur ki, sözün sonunda istəyir bizdən. Qulaq ağrısı ifadəsində qulaq ağrısı olacaq. Qğ kimi olmağına birə a gedir. Daha sonra sarıq sözü sarıx x kimi tələffüz olunur. 2-yə B əxlaq sözündə kastlışdırıq səsin ifadə edir. E, deməli 3-ə D, hüquq sözündə kastlışdırıq D, 3-ə C idi. E, məqsəd sözündə sözün ortasında olduğuna görə heç birinə cavab olacaq 1-ə A, 2-yə B, 3-ə D. D e, düzgün cavabımız olacaq. Düzgün cavabımız olacaq D variantı. Ondanlı. Sətlənin dülgün tərəfinə bağlı uyğunluğunu müəyyənləşdirin. Sətdar olur sətdar tıdır, çapbultu olur çapbultu p bu. 1-ə b. Anbar olur am bar m ilə, dinməz olur dinməz m ilə. 2-yə d. 9 k x x-ə keçir birinci q. Nöqtədə k x x-ə Burda da olacaq 3-də D, 1-ə B, 2-yə D, 3-ə D. Düzgün cavabımız B variantı.